Selam aziz izleyiciler, her birinizi hoş gördük. Bugünkü dersimiz algoritmler bu mevzuyla bağlı quiz olacak. Hem abiturientler hem de mənimlə işe geldiğinde hazırlaşanlar için nəzərdə tutulmuş bir quizdir. Sınavdır, 20 sualdan ibarətdir ve bugün onun suallarını size izah edeceğim. Birinci sualda deyir ki, rombun diagonalları məlum olduqda tərəfinin tapılması hansı növ algoritma aiddir? İki yönden bakabiliriz. Birincisi, ümumiyyətlə perimetr, tərəf, sahə, həcm. Bunların her birinin hesablanması xətti alqoritmə aiddir. Burada da tərəfin tapılması olduğuna göre xətti alqoritmə olmalıdır. Bu birinci şərt. İkinci halda kök altı burada bize mane ola bilər, yalnız budaqlanan alqoritm ola bilər şərtə göre. Ama kökün altındakıların da her ikisi müsbət ədədlər olduğuna göre, yani D1'de D2'de müsbət ədədlər olduklarına göre, onların kvadratları cəmi de müsbətdir ve yani her bir halda burada hiçbir maneye şərt koymağa hiçbir əsas yoxdur. Ona göre xətti alqoritm olacak. İkinci suala baxırıq. İkinci sual deyir ki, alqoritm icrasından sonra B dəyişəni neçə olar? Başlangıç verir ve algoritm bu şekilde, gördüğümüz bu şekildedir. A'nın kıymeti 1, B'nin kıymeti ise 3'tür. B'ni A'nı yazıq, başlangıç kıymetlerinde yazıq, 1 ile 3. Ve indi hesablayaq. Burada deyir ki, A beraberdir, A üstü gelinsin, B, 1'in üstüne 3 gelende eləyəcək 4. B beraberdir, B çıxılsın 1, 3'den 1'ini çıxanda eləyəcək 2. B 0'dan küçüktür mü? Yox, geriyə qayıdırıq. Növbəti addım yerinə yetiriləcək. A üstə gəlinsin B. A'nın üstünə B'ni gələndə eləyir 6. B çıxılsın 1. 2-dən 1-i çıxanda eləyəcək 1. Bir addım da geri qayıdırıq. Çünki yenə şərt ödənmir. Hər ödənəndə çıxışa gedə biləcəyi ancaq. Şərt ödənmədiyinə görə yenə bir dəfə də baxırıq. A üstə gəlinsin B'ni hesablayıram. 6'nın üstünə 1 gəlsə 7. B'dən 1-i çıxanda eləyir 0. Yenə gəlirik aşağı. Yenə şərt ödənmir. Yenə yoxa doğru gedirik. 7'nin üstüne 0 gelende 7 eləyəcək. 0'dan 1'i çıxanda mənfi 1 eləyəcək. İndi artık şart ödənir. Hər tarafa gelirim. A beraber, B beraberdir. A üstüne gelsin B'dir. 7'nin üstüne mənfi 1'i gelende eləyəcək 6. Cevap, düzgün cevap B'ni çap eləməyimizi istəyir. 6 olacaq. O da C variantında verilir. Üçüncü suala baxıram. Deyir ki, ifadəsində təkrarlanmaların sayı 90 olarsa, X'in kıymetini tapın. Ümumiyyətlə, təkrarlanmaların sayını tapmaq üçün bilirik ki, yuxarıdakı ədəddən aşağıdakı ədədi çıxıb, üzərinə alınan ədədin üzərinə 1 əlavə edirik və aldığımız nəticələri bir-birinə vururuq. Ona görə 4 çıxılsın, 2 üstə gəlsin 1-i vurmaq lazımdır. X çıxılsın, 7 üstə gəlsin 1-i. Və bunu da bərabər eləyəcəyik 90'a. Çünki təkrarlanmaların sayını verib 90. İndi sadəcə buradan x-i tapmaq lazımdır. 4'dən 2'ni çıxanda 2, üstünə 1 gələndə 3 vurulsun. X çıxılsın 6, bərabərdir 90 eləyir. Buradan x çıxılsın 6 bərabərdir 30'a. X da bərabərdir 36'ya. Düzgün cavab olacaq Y variantı. Dördüncü suala baxıram. Dördüncü sualda deyir ki, alqoritmin hansı təsvir formasından maşın dilinə çevrilmə zamanı istifadə olunur? Alqoritmi maşın dilinə çevirirken onu hər hansısa bir proqramlaşdırma dilində yazmaq lazımdır ki, maşın dilinə çevirmək mümkün olsun. Ona görə düzgün cavab olacaq C variantı. Pseudokod deyil, cədvəl ümumiyyətlə təsvir forması deyə bir şey yoxdur. Blok sxem ola bilər, bir də sözlə təsvir, amma bunlar da alqoritmin maşın dilinə çevrilməsində istifadə edilmir. Yalnız proqramlaşdırma dilindən istifadə edirlər. 5-ci sualda nəzəri sualdır. Deyir ki, kompüterdə həll etmək mümkündür. Ümumiyyətlə, kompüterdə həll yolu məlum olan istənilən məsələni həll edə bilərik. Ona görə düzgün cavab olacaq burada A variantı. Kvadrat tənliyin həll alqoritminə əsasən şərt bloku kimi nə götürülür? Kvadrat tənlik bilirik ki, AX kvadratı üstə gəlsin, BX üstə gəlsin, C bərabərdir 0 şəklində tənlikdir və biz burada birinci növbədə diskriminantı tapmalıyıq. B kvadrat çıxılsın 4AC ifadəsindən və daha sonra diskriminant üzərinə şərt qoyuruq. Əgər diskriminant 0'dan böyük bərabər olarsa, bunun həlli var. Diskriminant 0'dan kiçikdirsə, həlli yoxdur. Ona görə biz nəyi 0'la müqayisə eləməli oluruq? Diskriminantı 0'la müqayisə eləməli oluruq. Düzgün cavab olacaq yenə A variantı. Sonra deyir ki, verilmiş blok sxemdə neçə daxili dövr var? Ümumiyyətlə, fikir versək,
Burada iki tane dövr var. Bir dövrümüz budur. Bir dövrümüz de bak bu gördüğümüz dövrdü. Çölde olan dövr adlanır harici dövr. Bu ise adlanacak ne? Dahili dövr. Neçe dahili dövrümüz var? Bir dahili dövrümüz var. O yüzden cevap olacak B variantı. 8. suala dikkat edelim. Algoritm fragmentinin yerine getirilmesinden sonra C dəyişəninin qiymətini müəyyən edin deyir. A bərabərdir 3-ə, B bərabərdir 11-ə. Baxırıq şərtə. Əgər deyir A B-dən böyükdürsə, onda bunu yerinə yetirək. Xeyr, bunu yerinə yetirməyəcək, çünki A B-dən böyük deyil, şərt ödənilmir. Əks halda B bərabərdir A vurulsun 3, yəni B bərabərdir 9-a. A'nın qiyməti isə dəyişmədi, A ilə qaldı 3 olaraq. Sonra da deyir ki, S bərabərdir, A üstə gəlsin, B. 9-un üstünə 3-ünü gəlsək, eləyəcək 12. Düzgün cavab olacaq D variantı. 9-cu suala fikir verək. Deyir ki, alqoritm fraqmenti yerinə yetirildikdən sonra A dəyişəninin qiyməti nəyə bərabər olar? Burada verib sözlərlə ifadə ediblər. B bərabərdir 10-a, A bərabərdir 30-a. Deyir ki, nə qədər ki A B-dən böyükdür, A-dan B-nin eyinə çıx və sonra dövrün sonu olacaq. A'dan A böyükdür mü B'den? Bəli, böyükdür. 30 ondan böyükdür. Onda A bərabərdir. A çıxılsın B. 30 çıxılsın 10 bərabər olur 20-yə. İndi növbəti addımda yenə də 20 ondan böyükdür. Hə. A bərabərdir. A çıxılsın B. 20 çıxılsın 10 bərabər olacaq 10-a. A'mız da 10'dur. B'miz de 10'dur. A B'den böyükdür mü? Yox. Şərt ödənmir. Ona görə A'nın son qiyməti oldu nə? 10. Düzgün cavab A variantı. 10-cu suala baxıram. Deyir ki, mövcud analoglar, texniki və proqram vasitələri analiz edilərək riyazi model hazırlanır. Bu kompüterdə məsələlərin həllinin hansı mərhələsini əhatə edir? Bu ikinci mərhələdir. Məsələnin analizi və tədqiqi mərhələsidir. Məsələnin qoyuluşu birinci mərhələdir. Məsələni qoymuruq. Sadəcə olaraq analiz edilir və riyazi model hazırlanırsa artıq bu ikinci mərhələdir. Düzgün cavab olacaq A variantı. Məsələn, hələ alqoritmin yaradılması ondan sonra gəlir. Modeldən sonra alqoritm yaradılır. Səsləşdirmə sazlama mərhələsi isə artıq bu alqoritm daha sonra proqramın dilindən, hər hansısa bir proqramlaşdırma dilindən istifadə eləməklə o proqramlaşdırılır və daha sonra səsləşdirilir. Nəticələrin analizi isə ən sonuncu mərhələdir. Deyir ki, verilmiş blok sxemdə N və K-nın başlanğıc qiymətləri hər ikisi 3 olarsa, kitab sözü neçə dəfə çap ediləcək? N-i də 3 vermişik, K-nı da 3 vermişik. İndi isə biz diqqət edirik. N-imiz 3-dür, K-mız 3-dür. N 12-dən kiçikdir mi? Hə, kitab sözünü çap elədik. Kitab sözünü çap elədik və N bərabərdir, N üstə gəlirsin, K. 3-ün üstünə 3 gələndə N bərabər oldu 6-ya. K-mız isə dəyişilmir, K ilə 3 olaraq qalır hər dəfəsində. Geri qayıdırıq. 6 3'ten küçük bərabərdir mi? Hə, bir dəfə də düşürük aşağı. Yenə kitab sözünü çap edirik. Bu dəfə n bərabər olur. N üstə gəlsin k. 6'ın üstünə 3 gələndə 9'a k dəyişilməz olaraq qalır. Çünki k'nın qiymətini dəyişəcək heç bir hesablama yoxdur. Yenə kitab sözü çap olunacaq. Çünki 9 ile 12'den küçük bərabərdir. N bərabər olacaq bu dəfə 12'ye. K da bərabərdir 3'e. Yenə də şərt doğrudur. Yenə kitab sözünü bir dəfə də çap edirəm. Bu dəfə n'imiz olur 15, K'mız olur 3. Yenə qayıdıram geriyə. 12'dən kiçikdir mi? N yox, artıq yoxa gəlirik və son icra olunur. Deməli, neçə dəfə kitab sözünü çap elədik? Görürük ki, 4 dəfə kitab sözünü çap etmişik. Düzgün cavab D variantı. 12-ci suala baxıram. Deyir ki, hansı alqoritmə aiddir? Ümumiyyətlə, bunun hesablanması dövrü alqoritmdir. Çünki yuxarıda da biz dövrlərin sayını tapdıq. Dövrlərin bu 7 dəfə dövr eləyəcək, bu da 4 dəfə dövr eləyəcək. Ona görə bu dövrü alqoritmdir, özü mürəkkəb dövrdür. Verilmiş proqram fraqmentinin blok sxemlə təsviri zamanı müqayisə blokundan ən az neçə dəfə istifadə edilməlidir? Belə tip alqoritmləri həll eləmək üçün ədəd oxundan istifadə edirlər adətən. Baxıram, birincinin yerinə yetirilməsi üçün x 3-dən böyük olmalıdır. 3 nöqtəsini qeyd edirəm və 3-dən böyük qiymətlərdə yerinə yetirilir sinus x qiyməti. Sonra mənfi 1-dən 1 verir. Mənfi 1-dən 1-i burada qeyd edirəm. Mənfi 1-i və 1-i qeyd elədik. Mənfi 1-dən 1-ə qədər olan qiymətlərində x-ın
yerine yetirilir x kvadratı üstte gelsin 3 əməliyyatı. Və daha sonra mənfi 3'dən küçük kıymetlerde ise mənfi 3'dən küçük kıymetlerde ise yerine yetirilir y üstünde x üstte gelsin 4 funksiyası. Yerde kalır burada mənfi 3'dən mənfi 1'e kadar ve 1'den 3'e kadar hissedilirse bu hissede ise heç necra olunmaz. Eğer bütün ədəd oxunu verilen şartlar əhatə etmirsə, o zaman burada 4, yani verilen şartlar 3 görünməsinə baxmayaraq 4 dənə şart var deməkdir. Çünki baxıram ki, mənfi 1'den mənfi 3'e ve 1'den 3'e kadar olan qiymətlerde heç bir hesablama aparılabilmir. Aparılabilmirsə alqoritm sona çatır. Yani məsələn, bu aralıqlardan hansısa bir qiymət verirsə alqoritm icra edə bilməyəcəyik biz. Ama onun özü de bir dənə şərtdir. Yani alqoritm icra olunabilmir şərti. Ona göre neçə şərtimiz var? 4 şərtimiz var. Həmişə blok sxemlərin sayı şərtlərin sayından bir vahid az olur. 4 çıxılsın 1 bərabər olur 3'e. Yani 3 dəfə şərt blokundan eləməliyik orada istifadə etməliyik. İkinci bir üsulsa bunun blok sxemini qurmaqdır. Blok sxemini qursaq aynı şekilde görəcəyik ki burada 3 dəfə istifadə olunur şərt blok. 14-cü suala baxaq indi. 14-cü sualda deyir ki, aşağıdakı blok sxem nəyin hesablanması üçündür? Diqqətlə baxıram. N-in yerine tutaq ki 5 versəm, S bərabər olur 5-ə. N də K da bərabərdir 0-a. N-in 1-dən 9-a qədər qiymətləri üçün hesablama aparırıq. Hər dəfəsində N-in üzərinə 1 gəlir. Tutaq ki, N-imiz növbəti dəfə olur 6, növbəti dəfə olur 7, növbəti dəfə olur 8, 9, 10 vs. Sonra da həmin S-in üzərinə bu ədədləri gəlirik. Və 9 dəfə bu əməliyyat dövr olur. Və K-nın üzərinə də 1 gəlirik. Deməli biz neynədik? Və burada da S ilə K-nı çap eləmişik. S onların cəmidir, 9 ədədin cəmi. K isə onların sayını göstərir. Deməli ixtiyari 9 sayda ədədin cəmini və sayını dəqiqləşdirmək üçün istifadə olunur bu alqoritmdən. Düzgün cavab olacaq Y variantı. 15-ci suala diqqət eləyək. 15-ci sualda deyir ki, deməli A bərabərdir 5 verib, S dəyişəni hansı qiymət alacaqdır deyir. Artıq açıq sualdır. 5-in üstünə 7 gələndə eləyəcək 12. Burada A bərabərdir A üstə gəlsin S, 5 üstə gəlsin 12 bərabərdir 17-yə. Burada da S bərabərdir A üstə gəlir 2. 17-nin üstünə 2 gəlsəm eləyir 19. Düzgün cavab olur 19. 16-cı suala baxıram. Deyir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində Y dəyişəni 100 qiymətini almışdır. Alqoritmin yerinə yetirilməsinə qədər X dəyişəni neçə qiyməti alıb? İndi bizə deyir ki, Y-in son qiyməti 100 olub. Yazaq buradan. Və biz alqoritmi aşağıdan yuxarıya doğru, yəni axırdan əvvələ doğru icra eləyəcəyik. Burada 100 bərabərdir 2x üstə gəlinsin y-ə. Buradan x-i tapmaq lazımdır əvvəlcə. X bərabər olacaq 100 çıxılsın y bölünsün 2 olacaq. X-in bu qiymətini gətirib burada özündən əvvəlkində yerinə yazıram. 100 çıxılsın y bölünsün 2 bərabərdir Y bölünsün 2'ye. Bərabərliyin hər iki tərəfindən 2'lər ataq. Onda olacaq 100 çıxılsın Y bərabərdir Y'a. Buradan da alıram ki 2Y bərabərdir 100'e. Onda Y bərabər olur 50'ye. Y'imiz 50'ye bərabərdirsə onda gətirib birinci də burada yerinə qoyacağıq. Onda olacaq 50 bərabərdir 5 vurulsun X'a. Onda alıram X bərabərdir 10'a. Deməli, x-in son qiymət, ilk qiyməti olub 10. İndi bax, gəlin həmin qiyməti yerinə qoyub yoxlayaq. Onu 5-ə vursam 50, 50-ni 2-yə bölsəm 25, 25-i 2-yə vurub üstünə də 50 gəlsəm eləyir 100. Düzgün cavab 10 olacaq burada. Daha sonra 17-ci suala baxaq. Deyir ki, blok sxem əməllər yerinə yetirildikdə M nəyə bərabər olacaq? Ümumiyyətlə, bu alqoritm 2 ədədin əbobunu hesablamaq üçün olan alqoritmdir. Yəni, ümumiyyətlə, Evklid alqoritmidir bu ve Evklid alqoritmi ilə bağlı mən mövzularda alqoritm mövzusunda YouTube kanalında tapa bilərsiniz o mövzunu orada danışmışam. Ama belə əllə də hesablaya bilərik M-ə bərabər olana qədər bu əməliyyat icra olunacaq.
Qısa yoldan həll eləsək isə 120 ilə 48-in əbobunu tapmaq tələb olunur. Bu iki ədədin əbobu isə 24-ə bərabərdir. Çünki 24-ü 5-ə vursam 120 eləyəcək, 24-ü 2-yə vursam 48 eləyəcək. Əslində biz bunların nəyini hesablayırıq? 120 və 48 ədədlərinin əbobunu hesablayırıq bu alqoritmlə və o da 24-ə bərabər olur. Amma ikinci bir yol da var. İkinci yol odur ki, baxıram, M 120 48-ə bərabərdir. Yox, 120-dən 48-ni çıxır. 120 48-dən böyükdür. Hə, M-dən eni çıxıram. 120-dən çıxıram 48-i. M bərabərdir. 120-dən 48-ni çıxsaq, eləyəcək 72. Və N də dəyişilməz olaraq qalır. Elə 48-dir. Daha sonra yenə bərabərdilərmi? Yox. Düşür aşağı. M-dən böyükdürmü? Hə. M-dən N-i çıxıram yenə. 72-dən 48-i çıxsam eləyir 24. N elə 48 olaraq qalır. Növbəti addımda geri qayıdıram. M-nə bərabərdir? Yox. M-dən böyükdür? Yox. Yox tərəfə gəlirəm. N bərabərdir. M çıxılsın N. M 24 olaraq qalır. N də bərabərdir. 48-dən 24-ü çıxsam eləyir 24. Geri qayıdıram. 24 24-ə bərabərdirmi? Hə. M-i çap eləyirik. M-in son qiyməti oldu 24. Deməli düzgün cavab olacaq 24. 18-ci suala baxıram. Deyir ki, 18-ci sualda deyir ki, alqoritm icrasından sonra A üstə gələk S-nin qiyməti neçə olar? Mənfi 3 verib, S-nin qiymətini 3 verib. A-mız burada bərabər olur mənfi 2-yə. S-imiz bərabər olur 4-ə. A 0-dan böyükdür mü? Yox, geriyə qayıdıram. A bərabər olur növbəti addımda mənfi 1-ə. S bərabər olur 5-ə. Yenə yoxluyuruq. 0-dan böyükdür. Yox, geri qayıdır. A bərabərdir 0-a. S bərabərdir 6-ya. Yoxluyuruq şərti. Yenə yoxa gedir. A bərabər olur 1-ə. S bərabər olur 7-yə. Bu dəfə H-yə gedəcəyik. Düşəcəyik aşağı. S 0-dan kiçikdir mi? Yox. Bir dənə də aşağı düşəcəyik. Deməli şərt oldu. A bərabərdir 1. S bərabər oldu 7-yə. Bizdən də A üstə gələk S-ni istəyir. A üstə gəlsin S bərabərdir 1 üstə gəlsin 7, yəni 8 alarıq. 19-cu suala baxırıq. Uyğunluqla bağlı bir sualdır. Və maraqlı sualdır. Deyir ki, demin verdiğim modelde buna oxşar suallar var idi, ama bu bir qədər fərqlənir. Birinci sual deyir ki, F1'imiz 3'e bərabərdir, F2'miz 2'ye bərabərdir. Bu alqoritmin qiymətini hesablayaq. Və burada görürük F4 var, bir de F5 var. O zaman birinci dəfə F4'ü hesablayaq. F4'ü birinci üçün hesablayıram. Olur, F3 vurulsun F2, üzerine gəlinsin 4. Yerine yazdık ikisinin qiymətlərini. İndi F3'ü hesablayaq. Hələ ki biz birinci də hesablama aparırıq. F3 bərabər olacaq. F2 vurulsun F1. Üstə gəlinsin 3. İndi F2 ilə F1'in qiymətləri məlumdur. Gətirə yerinə yazaq. Bu 2-dir. Bu da 3-dür. 2-ni 3-ə vursaq eləyir 6. Üstünə də gələndə 3 eləyəcək 9. Deməli bu 9-a bərabərdir. 9-u bu dəfə F3-ü F2-yə vururam. F2-nin qiyməti 2-dir. 9-u 2-yə vuranda 18. Üstünə 4 gələndə eləyir 22. F4-ümüz 22-yə bərabərdir. Bu D-də var. Deməli 1-ə D uyğundur. Buradan yazıram. 1-ə D uyğundur. Bir dənə F5-i də hesablayaq 1 üçün. F5 bərabərdir. F4 vurulsun F3-dür. F4-ün qiyməti 22-dir. F2-nin qiyməti də 9-dur. Bu olacaq 22 vurulsun 9. Üstə gəlsin 5. Bu isə burada yoxdur. Yəni bu cavab variantlarda verilməyib. Ona görə 1-ə ilə ancaq D uyğun gəlir. Sonra keçirəm ikincisini hesablayıram. F5-i hesablayaq onun üçün də. F4 onsuz da hesablanmış olur. F5 deyir ki FX çıxaq 1. Yəni F4 üstə gəlsin F3 çıxılsın X. Bunu hesablayırıq. Sonra F4-ü hesablayaq. F3 üstə gəlsin F2 çıxılsın. Burada x artıq 5-dir. 5-i yazaq yerinə. Burada 4. Sonra F3-ü hesablayıram. F3 bərabərdir F2 üstə gəlsin F1 çıxılsın 3-dür. İndi F2 ilə F1-in qiymətləri məlumdur. F3-ün F1-in qiyməti 3-dür. Bu da 2-dir. Yerinə yazaq.
3 de gelsin 2 çıxılsın 3 beraber olur 2'ye. Gətirib yerinə qıyacaq F3-ün qiymətini. 2 üstə gəlsin. F2-nin qiyməti də 2-dir. 2 üstə gələk 2 çıxaq 4 bərabər olur 0-a. Burada da 0 üstə gəlsin. F3-ün qiyməti də 2-dir. 2-ni gəzdirəm ora. Çıxılsın 5 bərabərdir mənfi 3-ə. Deməli F5-imiz mənfi 3-dür. F4-ümüz isə 0-dır. O zaman 2-yə uyğundur. A-nan Y. Və nəhayət üçüncünü hesablayaq. Üçüncünün hesablanmasında belə bir şey verib. Deyir ki, F5-i hesablayaq. F5 bərabərdir. 5 üstəgəlsin 1 vurulsun F 4 üstəgəlsin 5. Sonra bu qayda ilə hesablamağa davam edək. F4-ü hesablayaq. 4 üstəgəlsin 1 vurulsun F3 üstə gəlsin 4. Sonra F3-ü hesablayaq. Deməli 3 üstə gəlsin 1 vurulsun F2 üstə gəlsin 3. Sonra F2-ni hesablayaq. 2 üstə gəlsin 1 vuraq F1 üstə gəlsin 2. Daha sonra buradan yazaq. F2-ni hesablayaq. F2 bərabərdir. F2-ni hesablamışıq artıq. Yazaq burada F1. F1 bərabərdir. 1 üstəgəlsin 1 vurulsun F0 üstəgəlsin 1 və F0-ı hesablayıram indi. 0 üstəgəlsin 1 vurulsun F mənfi 1 üstəgəlsin 0 və F mənfi 1-i hesablayıram. O da bərabərdir. Mənfi 1 üstəgəlsin 1 vurulsun F mənfi 2 üstəgəlsin mənfi 1. Buna baxsaq, mənfi 1-dən 1-i toplayanda bu bizə verir 0. 0 F2-yə, mənfi F2-yə vuranda 0 eləyir. Üstünə mənfi 1 gələndə bunun qiyməti oldu mənfi 1. İndi F mənfi 1-imiz mənfi 1-dir. Mənfi 1-i 1-ə vursaq, mənfi 1 üstünə 0 gələndə yenə mənfi 1 verir. Burada gətirib yazıram, mənfi 1-i 2-yə vururam. Eləyir mənfi 2, üstünə 1 gələndə eləyir 1. Sonra burada mənfi 1 eləyir yenə. Burada yenə mənfi 1-i 3-ə vursaq, 3-ə vursaq mənfi 3 üstünə 2 gələndə eləyir mənfi 1. Mənfi 1-i 4-ə vurub üstünə 1 gəlsə eləyir mənfi 1. Burada da mənfi 1 olur, burada da mənfi 1 olur. Düzgün cavab burada da B-dir. 3-ə də B uyğundur. Və nəhayət 20-ci suala baxırıq. Deyir ki, bütün iki rəqəmli cüt ədədlərin cəmini hesablayan proqramın blok sxemini tərtib edin. İki rəqəmli cüt ədədlərin cəmi. İki rəqəmli cüt ədədlərin cəmini hesablamaq üçün 3 cür blok sxem qurmaq mümkündür. Birincisi, ön şərtli qura bilərik. Məsələn, iki rəqəmli ədədlər deyir. Ən kiçik iki rəqəmli ədədim. Biz də tutaq ki, n bərabərdir 10 götürsək, şərt qoyuram. Burada bir dənə s bərabərdir 0 da yazaq. Bizdə n kiçikdir, bərabərdir. İki rəqəmli cüt ədədlərin deyir blok sxemini qurmaq. N-də n-i kiçik bərabərdir. 99 götürə bilərəm. 99-dan nə qədər kiçik bərabərdir. Burada h yazsaq, hesablansın. S bərabərdir. S üstə gəlsin n. N də bərabərdir. N üstə gəlsin 2. Birinci qiyməti 10 götürdüyümə görə növbəti 12, 14 belə gedəcək. Yəni cüt ədədlər bir-birindən 2 vahid fərqlənir. Yazırıq və yox olanda da çıxışa gedirik və S-i çap edirik. Bu birinci mümkün hal. İkinci mümkün hal belə ola bilər. Son şərtli dövr verə bilərik. S bərabərdir 0, N bərabərdir 8 götürə bilərəm. Burada yazaram. Ya da ilə 10 da götürmək mümkündür. Yazaram 10. S bərabərdir. S üstə gəlsin. N. N bərabərdir. N üstə gəlsin. 2 yazaram. Və burada hər dəfəsində şərti yoxlayaram. Yenə də N kiçik bərabərdir. 99 götürərəm. H olanda geriyə qayıtsın. Yox olanda çıxışa getsin.
Və bir də üçüncü hal mümkündür. Üçüncü hal modifikasiyalı dövrdən yazmaq mümkündür bunu. S bərabərdir 0 yazaraq. Altı bucaqlının içində N bərabərdir 10-dan 99-a qədər 2 addımı ilə yazaraq. Və nəhayət hesablamasını apararam. S bərabərdir, S üstə gəlsin N. Bunu hesablayaram. Bu da bizdə iki rəqəmli cüt ədədlərin hesablanmasını verəcək. O yüzden düzgün cevap ya budur, ya budur, ya da bu. Üçündən hər hansısa birini seçəcəyik. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.